Allah bu cemaatten razı olsun hamsın, balacalı, büyüklü, Allah hamsına kömək olsun. Mən arzu edərdim ki, yəni şəhidlərimiz çoxdur, 3000-ə yaxın şəhidimiz var. Bütün kənd cemaatı bu cemaat kimi həmrəy olsun, səfərbər olubağın, şəhidlərin daha da ucalsın, daha da əbədləşdirsin. Şəhid ölmür. Yəni deməyim budur ki, mən indi yəni bu gözümlə gördüyümü bildim ki, indi şəhidlər ölmür. Hər bir insanın qəlbində. Cəmaata öz təşəkkürümü bildirirəm ki, yəni belə bir işi icra ediblər. Allah Teala Qur'an-ı Kerimdə şəhidlərin ölmədiyini buyurur. Və bugünkü gündə cəmaatın da bu işi görməyi həqiqətən də nəinki Allah qatında cəmaatın yanında da yəni şəhidlərin ölmədiyi, yəni ki onların yad edildiyi, onların xatırladığı öz sübutun, öz təsbitin tapmaqdadır.